Salam əziz hörmətli izləyicilər, mən Səməd Ümir sahib, Monitor TV xəbər portalının jurnalistiyəm. 6 yanvar 2018-ci il tarixində Mete Türksoy'un, necə deyərlər, oradan gördüm ki, o şey eləmək istəyir, yəni hər hansısa bir mehman suyuna və dəstək aksiyası keçirmək istəyir. Və bunu mən mətbuat işçisi olaraq dərhal oraya getdim ki, bununla bağlı gedim bir hər hansısa bir material hazırlayım. Və ora gedərkən üstündən bəlkə sizə deyim bir 14-30 və yaxud 15 radələri için Mete Türksoy aşağıdan gəldi qaça-qaça və bizə dedi ki, heç bir aksiya baş tutmayacaq. Polis məsləhət görüb ki, hospitala gedin, mehmana dəstək olasınız. Yəni aksiya baş tutmayacaq və orada jurnalistlər də çəkiliş apararkən heç bir qanun pozuntusu olmadan hər kəs dağıldı, çıxdı, getdi. Və biz metro yaxınlığına çatmışdıq ki, parkı keçirdik orada, park var idi. Orada polis əməkdaşları İsmail İslamoğlunu həbs elədi. Onu həbs eləyəndən sonra, daha sonra Kanal 10-un əməkdaşı Elçin Rəhmzadəni həbs elədilər. Ondan sonra da ki, mən onları işıqlandırmağa çalışarkən mənə polis əməkdaşları tutdu. Daha sonra isə polis əməkdaşı məni zor tətbiq edərək, bel kəmərimdən yapışaraq məni apardı xidməti avtomobilə. Və orada gördüm 3 nəfər oturub, hətta orada TV8-in əməkdaşı da Cavid Əhmədov da var idi. Mənə oradan çobud şəkildə polis avtomobilə mindirdi, kəmərimdən yapışanda başımın burası qapıya dəydi. Daha sonra polisə apardılar məni, orada kimliyim, atadım, ailəmin bütün yəni şəxsi bilgilərinə başvurdular. Daha sonra da məni yəni bu işlə niyə məşğul olduğumu və daha sonra şəkillərimizi çəkdilər, barmaq izimizi götürdülər. Mən orada qeyd etdim ki, mən cinayətkar deyiləm və onlar bunu prosedur deyərək adlandırdılar. Mən onlardan soruşdum ki, sizin rütbəniz nədir? Mənə heç cavab vermək bir necə deyilər, əziyyətində də olmadılar və bu barədə də biz Avropa şikayəti verəcəyik, lazımi qurumlara haqlarımızı tələb edəcəyik ki, ölkədə jurnalist azadlığı var və qorunur da. İnşallah inanırıq ki, Avropa... Siz buna bağlı artıq hərəkəti keçmişsiniz bizdə olan məlumata görə. İstəyir bu barədə deyəsiniz. Bəli, Avropa şikayəti verəcəyik inşallah. Daha doğrusu birinci apellyasiya şikayəti verəcəyik. Apellyasiya şikayətimiz təmin edilməsə, Avropa məhkəməsinə şikayət edəcəyik. Şikayətiniz nə ilə bağlıdır? Yəni, polisin qanunsuz yerə bizi saxlaması ilə bağlı. Çünki biz yolla getdiyimiz yerdə bizi polis saxladı. Yəni, burada qeyri-qanuni heç bir addım olmayıb. Sadəcə bizə, yəni, niyə görə... Başa düşdüm. Məhkəmədən bəs ümumiyyətlə, tələbiniz nədir qarşı tərəfdən? Tələbim odur ki, mənim hüquqlarımın pozulduğuna görə təzminat. Təzminatın məbləğini təyin etmişsiniz, yoxsa? Xeyr, bu məhkəmədən sonra təyin ediləcək hər bir şey.